Salam əzizlərimiz, sabahınız xeyir, gününüz aydın olsun əzizlərimiz. İnşallah bu günləri Səhər Çağ proqramında sizə hazırladığımız verilişimizlə bərabər günün sonuna qədər əhval ruhiyyəniz xoş olar. Qarşınıza şirin dilli insanlar çıxar. Şirin dil dediyim, yadıma bir əhvalat düşdü. Danışım, siz də biləsiniz. Bir gün bir qəbili olur, bu qəbilənin başçısı özündən sonra qəbiliyə başçılıq eləyəcək gənci yanına çağırır. Deyir, görün bunun müdrikliyi nə qədərdir. Deyir, mənə iki dənə xörək hazırla. Biri dünyanın ən şirin yeməyi olsun, biri də dünyanın ən acı yeməyi. Səhərsi gün bu gənc inək dilindən hazırlanmış çox ləzzətli bir yeməyi qəbilə başçısının qarşısına gətirir. Doğrudan da həqiqətən yemək çox ləzzətli idi. Deyir ki, qəbilə başçısı, yaxşı, şirin yeməyi mən daddım. İndi səhərsi gün acı yeməyi gətir mənim üçün. Səhərsi gün eyni ilə bu gənc yenə ilə dünən qəbilə başçısına gətirdiyi həmin o inək dilindən hazırlanmış şirin xörəyi gətirir. Gətirir və qəbilə başçısı təəccüblənir. Deyir, necə oldu, sən dünyanın acı yeməyi ilə şirin yeməyini eyni gətirdin mənim qarşıma? Oğlan cavab verir ki, bəli, bu həqiqətən də belədir. Dünyanın ən şirin şeyi də dildi, ən acı şeyi də dildi. Bizi doğrudan da müharibələrə, münaqişələrə, konfliktlərə sürükləyən nədir? Acı dildi. Amma bizə həyat eşqi verən, bizi doğmalarımızla bir daha möhkəm-möhkəm bağlayan o nədir? O da şirin dildi. İnşallah əzizlərimiz hər zaman qarşınıza şirin dilli insanlar çıxsın. Bax, səhər-səhərdir. Yəqin ki, hamınız hazırlaşırsınız ki, işə getməyə. İşə çatdınız mı? Elə iş yoldaşlarınıza bir şirin dillə sabahınız xeyir olsun. Söyləyin ki, cavabında da şirin cavab alasınız inşallah. Bugünləri sizin üçün doğrudan da maraqlı bir proqram hazırlamışıq. Qarşıdan 8 Mart Beynəlxalq Qadınlar Bayramı gəldiyinə görə elə Səhər Çağ proqramında da bugünləri iki gözəl hörmətli xanımımız bizim qonağımızdır. Qonaqlarımızdan biri Yazıçılar və Jurnalistlər Birliyinin üzvü bizim şairə xanımımız Zemfira xanım Əlişqızıdır. Xoş gəlmişsiniz Zemfira xanım. Sizin də sabahınız xeyir olsun. Və əzizlərimiz, hörmətli tamaşaçılarımız, bizim ikinci qonağımız isə musiqili qonağımız, bizim sevimli müğənnimiz, Respublikamızın əməkdar artisti Firuzə xanım İbadbalı. Xoş gəlmişsiniz İbadbalı. Xoş gəlmişsiniz Firuzə xanım. Gözlərimin yaşı çeşmə, axarında boğuluram. Gəl yanımla uzan keçmə, bu hicrana qul oluram, oluram. Gözlərimin yaşı çeşmə, axarında boğuluram. Gəl yanımla uzan keçmə, bu hicrana qul oluram, oluram. Ayrılık yok, deli sevdek çağlar geçer. Vüsalımın elçisi yok, elçisi. Ayrılığın ölçüsü yok, deli sevdek çağlar geçer. Vüsalımın elçisi yok, elçisi. Yine gönlüm kararsızdı, ne eylesem ben ağızdı. Düzeceğim her nazıma, demek ki yar vefasızdı, vefasız. Yine gönlüm kararsızdı, neylesem ben ağızdı. Düzeceğim her nazıma, demek ki yar vefasızdı, vefasız. Ayrılığın ölçüsü yok, deli sevdek çağlar geçer. Vüsalımın elçisi yok, elçisi. Ayrılığın ölçüsü yok, deli sevdek çağlar geçer. Vüsalımın elçisi yok, elçisi. Yazdı alın var adıma, aldı
soralıma, soralıma. Ayrılığın ölçüsü yok, derisinde çalan içer. Hüsranımın elçisi yok, elçisi. Denizi tek çalar geçer, hüsranımın elçisi yok, elçisi. Yine gönlüm kararsızdı, neylesem ben azdı. Düzeceğim her nazımı, demek yar vefasızdı, vefasız. Vefasızdı, vefasız. Ayrılığın ölçüsü yok, denizli tek çalman içer. Hüsranımın elçisi yok, elçisi. Ayrılığın ölçüsü yok, denizli tek çalman içer. Hüsranımın elçisi yok, elçisi. Teşekkürümüzü bildirik bu güzel mahnı için. Firuze İbadın ve bestekar Faik Sücəddinov, sözleri ise Zemfira Hanım Əliş kızı. Sabahınız xeyir olsun. Sabahınız xeyir olsun. Hər ikiniz xoş gəlmişsiniz studiyamıza. Çok sağ olun. İlk önce Faik müəllimə də buradan salamlarımızı biz yetiririk. Biz xanımını 8 Mart bayramını nasip etmeyi təbrik edirik. Çok sağ olsun. Allah həmişə onun o güzel barmaqlarını var eləsin, qəlbini, ruhunu. Ümumiyyətlə, benim sözlerime musiqi yazan bütün bestekarlara buradan salamımı deyirəm. Çok güzel. Biz de sizin salamlarınıza koşuluruq. Necə siz ikiniz de? Mənim gözümə çok belə tüf tüf göz dəyməsin, qəşəng gözəl dəyidir. Çok əlayıq. Çok əlayıq. Ümumiyyətlə, həmişə bax bu bayram qabağı olanda, Novruz ərəfəsi olanda, 8 Mart bayramı ərəfəsi olanda qadınlarımızda bir şuxluq yaranır. Bir belə gözəlləşirlər elə bil, üzlərində bir gözəllik yaranır. Əslində mənim üçün maraqlıdır. Qadınlar kim üçün bəzənirlər? Özləri üçün birinci növbədə. Ümumiyyətlə qadınlar bəşəriyyət. Mikrofon da yandırın. Üzr istəyirəm. Ümumiyyətlə qadınlar, xanımlar bəşəriyyətin gözəlliyidir. Onlar əgər gözəldirlərsə, demək onlara təbiətin, Allah Taala'nın bəxş etdiyi gözəlliyi də xanımlar qaytarır bəşəriyyətin özünə. Yəni nə ilə? Öz gözəl simaları ilə, öz gözəl evladları ilə, öz gözəl əməlləri ilə. Mənə elə gəlir ki, bizim Azərbaycan xanımları bütün dünyada
en birinci gözel hanımlar bizim Azerbaycan'da da bundan olmazdı. Aha. Ona göre de fırsattan istifadə edirəm ve çok sevinirim ki bu 8 Mart ərəfəsinə yani yakın bir zamanda ben lider sevimli kanalımız hemşe lider olan kanaldayıq ve bütün hanımları təbrik eləyək. Bizim elbette Azerbaycan'ın gözelleşmesinde büyük zahmeti olan insanlar. Mən deyərdim ki, bütün xanımlarımızı təbrik eləyək. Çünkü onlar xanımlar ümumiyyətlə cəmiyyət, cəmiyyət üçün çox fədakardılar. Analar xüsusən. Xüsusən sənətdə olan xanımlarımız sənətdə daha olan çox fədakarlıq göstərirlər. Böyük sənətkarlarımızı təbrik eləyək efir vasitəsilə. Sonra bizim Azərbaycanın birinci xanımı. Xanım Mehriban Əliyevanı, əlbəttə onun gözəl əməlləridir. Onların Azərbaycan üçün bugün onlar çox şeylər edirlər. Biz də qoşuluruq sizin arzularınıza, təbriklərinizə. Zemfira xanım, çox gözəl dediniz ki, qadın birinci özü üçün bəzənir. Valla, mən belə düşünürəm. Çünki insan gərək birinci özü öz qiymətini bilsin, qədrini bilsin, özünə hörmət eləməyi bacarsın ki, bilir kənarda... Bilirmi bizim, bax, o Azərbaycan xanımları özünə qiymət verməyi? Bilirsiniz, qəribi burasındadır ki, biz xanımlar əziyyətə öyrənmişik. Hərdən, öyrədirik özümüzü ona. Özümüzü öyrədirik, həqiqə öyrədirik. Mən hərdən fikirləşirəm ki, evdəki bir işi kişi görməlidir. Aha. Gördüyünü də bəyənmirik. Aha. Çox qəribi məxluq. Bizim xanımları kəşf eləmək qeyri-mümkündür. Nə qədər elmi iş yazsalar da yenə də kəşf eləyə bilməyəcəklər. Heç dünya xanımlarını da kəşf eləyə bilməyəcəklər. İstəyirik ki, özümüz eləyək. Orada o qadın incəliyini görmək istəyirik. O xanım əllərinin o izlərini görmək istəyirik. Mənə elə gəlir bizim xanımlar hər şeyə layiqdir. Aha. Sevgiyə də layiqdir. Kişilərdən də artıq iş görə bilirlər, düzdür mü? Ona görə ki, doğrudan da bizim xanımlar gözəl olduğu kimi, aha, onlar heç kimin işini bəyənmirlər. Yəni kişilər inciməsin. Onların bəzən deyirsən ki, bunu götür ora qoy, görürsən ki, deyirsən əşi belə qoyaydın da, düz qoymadı. Yəni hər şeyi düz... Xanım, düz qoymayıb da ona görə deyirlər. Yok, bu ancak bizim hanımlardadır. Biz azdan çoxdan biraz harici dövlətləri gezmişik de. Orada hanımlar o kadar da fikir vermir. Belki de adi ev işlerine şey olsun da sabahda olan ne olacak? Böyle olmasın, böyle olsun. Ama biz yok. Biz içeri girer gibi birinci baxırıq. Harada ne? Bir balacı eğridir, eğresi var. Tez özümüzü. Birinci növbədə oranı istedik. Qurban eləməyi hazırıq. Hazırıq, elbette. Hörmətli tamaşaçılarımız, bizim bu iki gözəl xanımızın verilişimizin sonuna qədər çox gözəl fikirləriylə tanış olacaqsınız. Elə mən istəyərdim ki, bayram ərəfəsi olduğuna görə elə bizim xanımlarımızdan söhbət eləyək. Qoy bizi izləyən xanımlarımız da baxsınlar bizim verilişimizə. Bəlkə onlara lazım olan müəyyən məsləhətlər verərsiniz. Müəyyən belə bir faydalı sözləriniz olar ki, onlar da baxıb öyrənərlər, xüsusilə gənc xanımlarımız. Bu arada əzizlərimiz, verilişimizə dəstək olan sponsorlarımıza bir sabahınız xeyir olsun söyləyək və onlara təşəkkürümüzü bildirək, xüsusilə Ömür Klinikasına. Hörmətli gənc analarımızın nəzərinə yetirmək istəyirik ki, gənc xanımlarımız, əgər siz hamiləsinizsə və dünyaya sağlam uşaq gətirmək arzusundasınızsa, onda Ömür Klinikasında fəaliyyət göstərən 4D rejimli ultrasəs aparatından istifadə eləyin. Çünki bu aparatın özəlliyi ondadır ki, bətində olan dönüm müayinəsi zamanı onun başında, üz gözündə, əl ayağında, ümumiyyətlə bədənin bütün layihələrində əgər fiziki qüsur varsa, bax bu elə ana bətində olan zaman informasiyanı alırsınız. Hətta bu informasiya film şəklində çəkilib valideynlərə təqdim olunur. Bax, bütün bu işlərin, bu işlərə başçılıq eləyən isə Ömür Klinikasında tibb üzrə fəlsəfə doktoru Gülnarə xanım Sultan qızıdır. Müraciət eləyə bilərsiniz. Hər zaman gənc analarımız, gənc xanımlarımız Ömür Klinikasının qapıları sizin üzünüzə açıqdır. Sanni qrupu nəzərinizə yetirmək istəyirik. Bayram ərəfəsidir. Sanni mağazalarına buyurun, gedin, tək şəxsiyyət vəsiqənizi təqdim eləməklə ürəyiniz istəyən malları elə bayram ərəfəsi indirim kampaniyalarından istifadə edərək ən aşağı kredit şərtləri ilə əldə edin. Əzizlərimiz, indi sizinlə ayrılaq reklam dəqiqələrinə. İzləyək reklamlarımızı, daha sonra birlikdəyik. Hörmətli tamaşaçılarımız, əzizlərimiz, verilişimiz davam edir. Bizə qoşulan tamaşaçılarımıza bir daha deyirik. Sabahınız xeyir, görürsünüz də bugünlər bizim studiyamıza necə gözəl göçək xanımlarımız var. Və şairə xanımlar həmişə digər xanımlardan fərqlənirlər. Çünki şairə xanımlarımızın bir balaca, deyək ki, ətrafa, təbiətə marağı, düşüncəsi fərqli olur, düzdür mü? Əzizlərimiz, hörmətli tamaşaçılarımız, bax, bizim Zemfira xanımın bu fikirlərini reklamları izləyəndən sonra mütləq eşidəcəksiniz. Şəhərdəki
və qadın sonsuzluğuna ömür klinikasında fərqli və fərdi şəkildə yanaşılır. Sonsuzluğun səbəbləri, müasir texnologiyalı, ultrasəs və laboratoriya avadanlıqları vasitəsilə hüceyrə səviyyəsində araşdırıldıqdan sonra pasiyentə yalnız ömür klinikasına məxsus kompleks müalicə paketi tətbiq olunur. Gözleme beni, gözleme gülüm, o güllerine tünel değilem. Gözleme beni, gözleme gülüm, o güllerine tünel değilem. İzleme beni, izleme gülüm, o güllerine tünel değilem. İzleme beni, izleme gülüm, o güllerine tünel değilem. Adını çekerim dilim yanar, yüreğim olup geçen insana. Adını çekerim dilim yanar, yüreğim olup geçen insana. Ölerim kalarım sana ne var, dünen değilim, dünen değilim. Ölerim kalarım sana ne var, dünen değilim, dünen değilim. Hasret beni çekse dara, kalbim olsa para para. Hasret beni çekse dara, kalbim olsa para para. İsteyirsen yüz yol ara, dünen değilim, dünen değilim. İsteyirsen yüz yol ara, dünen değilim, dünen değilim. Adını çekerim dilim yanar, yüreğim olur geçen ikana. Adını çekerim dilim yanar, yüreğim olur geçen ikana. Ölerim kalarım sana ne var, dünen değilim, dünen değilim. Ölerim kalarım sana ne var, dünen değilim, dünen adını çekerim dilim yanar, yüreğim o geçen idanar. Adını çekerim dilim yanar, yüreğim o geçen idanar. Ölerim kalarım sana ne var, dünen değilim, dünen değilim. Ölerim kalarım sana ne var, dünen değilim, dünen değilim. Dünen değilim, dünen değilim. Dünen değilim, dünen değilim. Teşekkürümüzü bildiririk. Buyurun eyleşin. Sağ olsun Faik Bəlim. Sözləri Zemfira Əliş qazanıb. Zemfira xanım, bax sizin kitablarınız var, şeir kitablarınız var. Tamaşaçılarımıza da tanışdır bu kitablar. Amma kitablarımızda çox fərqli adlar var. Zemfira xanım birində deyir ki, bu sevgi nağılı imiş. Digər kitabında isə deyir ki, sevgi bir çiçəkdir. Bir-birinə əks sözlərin cavabını alacağım sizdən. Bir şeir istəyək. Ulu dünya sevgilərə bələnsin. Məhəbbəti ürəklərə ələnsin.
Al üzlərə sevda nuru ələnsin, toxunmayın ürəyinə qızların. Bir nadanın sözlərindən ağrıyar, sellər kimi coşub, daşar, çağlayar, inciyəndə gizlin-gizlin ağlayar. Toxunmayın ürəyinə qızların. Qızıl güldü, ləçəyində şeh olar, hörüklərin dalğalanar, meh olar, yad nəfəsdən qorumasan tez solar, toxunmayın ürəyinə qızların. Seçmək üçün Tanrı gözü yaradıb, yanmaq üçün odu, közü yaradıb, sevmək üçün şirin sözü yaradıb. Toxunmayın ürəyinə qızların. Şirin toxunmayın sözə ürəyinə qızlar. Gözəl şeydir. Firuzə xanım, bax, yaxşı bir məsəl vardı, deyirdilər ki, qızını döyməyən dizini döyər. Sonra bu məsələ əməl eləmədilər. Düzdür mü? Məqamı çatıbmı indi onun? Həmin məsələ. Həmişə məqamı. Həmişə yerindədir. Həmişə yerində olub. Yəni o babalarımızdan, nənələrimizdən qalıb ki, qızını döyməyən dizini döyər. Amma bizim indi oğlunu da döyməyən dizinə döyür. İndi əksinə deyir, oğlunu döyməyən dizinə döyər. İndi bizim maşallah qızlarımız elə qoçaqdır ki, mən fürsətdən istifadə edib dövlət qulluğunda qulluq edən xanımları, yəni onlarda general da var, polkovnik da var, həkim də var, zabitlər də var. Bütün sahələrdə olan dövlət, Azərbaycan dövlətinin qulluğunda əskər kimi dayanan xanımları efir vasitəsilə öpürəm, təbrik edirəm, gələcək 8 mart. İnşallah qədər ucalan xanımlarımız olacaq. Amin, bəli, biz fəxr edirik. Ona görə də biz o qızlara qurban olaq, dizimizə döymürük, onlara qurban olaq. Nə yaxşı olar var. Mən şəxsən, valla bilmirəm, çox qəribə xasiyyədim var. Qardaşlarımı da evləndirəndə Allahıma əl asmışam ki, ya Rəbbim, ilk övladları qız olsun. Niyə, nədə? Çünki qız evladını mən dəli kimi istəyirəm. Mənim iki oğlan nəvəm var, bir qız. Allah saxlasın. Bir qız da. İnanın, mən elə bil, o mənim nəfəsimdir. Yəni, qız, bilirsiniz, dünyanın yaraşığıdır. Hərdən deyirəm, valideynin yaraşığı qızdır. Dirisində də, ölüsündə də. Valla, insan dünyasını dəyişəndə, onun məclisində də. Düzdür, Allah balların, oğlanların da canını sağ eləsin. Kişilərimiz də indi tutmuşuq ateşə, buradan çıxandı. Düşmək çəpəridir. Biz indi hərdən söz düşəndə, buradan Cavanşir müəllimi də salamlayıram. Anası Güllü xalan 8 mart bayramını təbrik edirəm. Xalidə xanımın, qızının, gəlinin, hər kəsin. Bütün anaların əllərindən öpürük. Öpürük əllərindən təbrik edirəm. Onun bir yaxşı sözü var. Deyir ki, qızı nəyə görə insan sevir, çox istəyir. Ümumiyyətlə, kainatda bu bir qadın möcüzədir. Yaranışın çəkikəməlidir. Gözəllik möcüzəsi. Deyir ki, başın ağrıyan, demirsən ki, ayata, başım ağrıdı, ayata. Deyirsən, ayana, başım ağrıdı. Ümumiyyətlə, bir çətinliyə düşəndə deyirsən, ayana, sənə qurban olum, ay Allah, ayana, neyinim, ay ana. Bax, bu ana gəlirdiyimizə. Ona görə qadın odur. Çünki Allahdan sonra ikinci yaradandır. Yəni, dünyaya evlad gətirəndir. Zeynfər xanım, bəzən belə də olur. Məsəl üçün, siz deyirsiniz ki, o xanımlar daha çox qız uşaqlarını ki, sevirlər, əzizləyirlər. Bəzi qadınlar da var ki, özünün o xoşbəxt günləri ki, keçirə bilməyib gəncliyində, bəlkə onun timsalında o xoşbəxtliyini yenidən görmək istəyir. Qoy, hər kəs evladı dünyaya gələndə desin ki, xeyirli evlad olsun. Allah Teala qoy, o bütün balalarımızı, dünyaya gələcək balalarımızın hamısını. Bəli, məndən kəsdiyin yaxşı şeylərinə varsa, qoy, mənim evladımın qarşısına çıxsın. Allah bəxtlərin gözəl eləsin. Yəni, mən, bax, sizin o söz dediniz, Zeyma xanım da təkrar elədim. Mən doğrudan məndə elədi. Yəni, özümdə, haçan ki, özüm fikirləşirdim, bax, belə olsun, belə olsun, kaş belə olaydı. O şeylərin bəzilərini, demək olar ki, çoxsunu mən öz evladımda görürəm. Onun fərəhi yetərdə insan, əlbəttə ki. Zeynfər xanım, bax bu günləri gəlin itiraf eləyək ki, müəyyən kütləvi informasiya vasitələrində, müəyyən saytlarımızda qadınlarımıza bir ictimai qınaq, bir elə bir hərəkat başlanıb, xüsusilə gənc xanımlarımızın üstündən sözsüz ki, hamının səhvi olur həyatda, amma son zamanlar biz gənc xanımlarımızın atdığı o səhv addımları daha çox qabardırıq, daha çox onların üzərinə gedirik və bir ictimai qınaq obyektinə çevirmişik onları. Bilirsiniz, əslində mən onun əleyhinəyəm niyə görə? Efir güzgüdür. Yəni, bu gizlin deyil də. Hər kəs bugün efirə baxır, televiziyaları izləyir, nə qədər kanallarımız var. Amma mən o təbliğatın, o göstəricilərin, yəni əleyhinəyəm. Çünki başa düşməyəndə başa düşür. Elə bilirlər, o yoluna nəyisə bir qazanç, nə bilim, nəyisə bir başqa şeylər əldə eləmək olur. Həm də ki, dünyanın hər yerindən izləyirlər bizim televiziyanı. Axı,
Azərbaycan ondan ibarət deyil. Hı-hı. İki, üç, haradasa səhv addım atan qadın Hı-hı. bütün Azərbaycan xanımı demək deyil. Üstəgəl, əgər atıbsa, mən belə düşünürəm ki, qoy axsaqqallar onların əlindən tutsun. Hı-hı. Haradasa efirdən qırağda onlarla Hı-hı. söhbət eləsin. Bəlkə nəsə bir acınacaqlı bir gündən düşüb, ya nəsə bir başqa... Yəni biz onun vəziyyətində olmamışıq. Olmamışıq, əlbəttə, kənardan... Demək, nə var ki, mən də deyərəm kənardan 100 şeydir, amma onun çəkdiklərini çəkmək lazımdır, insanı başa düşmək lazımdır, onun daxilini öyrənmək lazımdır. Axı, nə məcbur edib, nə məcbur edib, nəyə görə? Əslində, o nəyə görəni öyrənməliyik? Bizim xanımlar, valla, mənə elə gəlir, mən demirəm, ola bilər ki, o genində, soyunda nə isə ola bilsin. Amma... Bilirsiniz, mənə nə maraqlıdır, Zemfira xanım? Bax, bir xanımı, yəni söhbət təkcə televiziya proqramlarına getmir. Ümumiyyətlə, elə deyək ki, qohumlarımızın arasında bir xanımı biz tənqid elədik, düzdürmü? Bunu tənqid eləyəndə, yəni bunu obyektə çevirəndə bir başqası tərbiyələnir. Tərbiyə götürür. Amma onun həyatı haqqında, həmin xanımın həyatı haqqında 5 nəfər bilirdisə, indi 15 nəfər bilir. 15 nəfər bilir. Onun sonrakı taleyi necə olacaq? Mən, bəs ona görə mən də deyirəm ki, düzgün deyil. Bir insanın üzərinə o əgər səhv eləyibsə, çox getmək lazım deyil. Ona əksinə ürək dirək vermək lazımdır ki, sən narahat, mən sənin yanındayam. Kimisə düz yola qaytarmışsa Gözdə xanım. Bəli, o qədər, vallahi o qədər. Mən çox razıyam. Ona görə mən hər zaman deyirəm ki, mən dünyamı dəyişəndə mənim üçün çox ağlayan olacaq. Deyilin. Yəni, nə mənada deyirəm? Ostamımız bir gün gedəsin. Bilirsiniz, üzərinə gedəndə o dayı da tərsliyə düşür. Psixoloji gərgin vəziyyətə düşür. Bir cür deyil axı. Amma mən elə olub demişəm, mən sənin yanındayam. Sən gedəndə mən sənin, sən atmışsan, mən sənin əlindən tutacağım ki, sən orada yıxılmayasan. Mən sənin yanındayam, gedək bir yerdə. Gedək. O görürəm ki, deyir ki, yox, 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 yox. Aa, siz deyirəm, hə, sən qorxma, mən sənin yanındayam. Mən sənə ürək dirək verirəm. Sənin üstü hamısı gəlir, sən narahat olma. Hər şey yaxşı olacaq, düzələcək. Sən bu addımı atmışsan, daha bu addımı atmayacaqsan. Mən inanıram sənə. Axı, sən güclüsən, onu... Psixolog kimi beyninin içini girib fırlatmaq lazımdır. Bax, çox qəribədir ki, qərb ölkələrində bir çətin duruma düşəndə, istər qadın olsun, istər kişi olsun, sözsüz ki, o müəyyən ailə daxili məsələlərin özündə belə qadınlar daha çox gərginliyə qapılırlar və qərb ölkələrində psixologun yanına gedirlər. Dəli. Məsləhət eləyirlər. Bəzən o deyir, yaxın adamla sirrini aça bilmirsənsə, psixolog sözsüz ki, sənin üçün yaddır və sənin sirrini saxlayacaq. Ona açanda sirrini rahatlanırsan, rahatlıq tapırsan. Amma bizdə hələ ki o məktəb formalaşmayıb. Bizim qadınlarımız içinə qapanır, içinə qapandıqca biraz da qapanır, tərnalığa qapanır. Bizdə psixologa gedənə pis bağlara deyirlər dəlidir. Hə, düz deyirsiniz, hələ ki o psixiatrdan psixologun fərqini anlaşdıra bilməmişik. Anlaşdıra bilmirik, valla olur. Ancaq yenə deyirəm, kənardan çox söz demək olar. Amma hər kəs gərək birinci növbədə o insanın yerinə özünü qoysun. Mən nə edərdim? Və yıxılana da deyir, balta çalan çox olar. Ona görə yıxılan görəndə çalışaq, əlindən tutaq. Əksinə onu... Zemfira xanım, sözsüz ki, hər birimizin həyatımızda enişli yoxuşlu vaxtlar olur. Sözsüz, əlbəttə ki. Sizinkində də olur. Çox. O deyir, sənət aləmində olan insanlar haqqında həmişə danışırlar, ətraf həmişə onların həyatı ilə maraqlanır. Sizin də həyatınızda çox belə hadisələr olub, biz də eşitmişik. Bax, belə məqamlarda sizin əlinizdən tutan, sizə yardım eləyən, bayaqları Firuzə xanımın dediyi kimi, bax, bu barədə bir fikirləşin, görüm kimlər olub. Reklamlardan sonra bunun cavabını sizdən istəyəcəm Zemfira xanım. Bu arədə hörmətli tamaşaçılarımız, verişimizə dəstək olan sponsorlarımızın adını çəkmək istəyirik. Ömür klinikasına təşəkkürümüzü bildirmək istəyirik. Xüsusilə valideynlərin nəzərinə yetirək ki, əgər uşaqlarınızda hiss eləsəniz ki, bir iştahsızlıq var, boylarında artım hiss eləmirsiniz, çəkiləri günü-gündən azalır, yuxusuzluq problemi çəkirlər, dərslərində geri qalma var, onda bilin ki, uşaqlarda qurt problemi var. Bax, bu problem əgər hiss eləsəz, belə bir şeydən şübhələnsəniz, mütləq müraciət edirsiniz Ömür klinikasına. Ömür klinikasında bu problemlər qısa bir vaxt çərçivəsində aradan qalxır. Ən müasir tibbin, ən müasir nailiyyətləri ilə, ən müasir müayinə və müalicələrlə tez bir zamanda bu problemdən yaxa qurtara bilərsiniz. Hörmətli xanımlarımız, xanımlarımızdan da əlavə qoy ilə kişilərimizin nəzərinə yetirim. Qarşıdan beynəlxalq 8 mart Qadınlar Bayramı gəlir. Xanımlarınızın ürəyini xoş eləmək istəyirsinizsə, buyurun Sani mağazalarının qapıları hər zaman sizin üzünüzə açıqdır. Şəxsiyyət vəsiqənizi götürün, yollanın və xanımlarınıza ürəyiniz istəyən hədiyələri alın ən aşağı kredit şərtləri ilə. Gəlin indi sizinlə bərabər reklamları izləyək, daha sonra səhər çağında görüşək.
4D rejimli ultrasəs aparatı hamiləliyin izlənməsində ən dəqiq və unikal metod sayılır. Bu müayinə vasitəsilə hamiləlikdə doplerografik göstəricilər, fiziki qüsurlar, genetik və xromosom xəstəlikləri haqqında əvvəlcədən informasiya almaq olur. Mənə öz canımdan daha yaxınsan, mən sənə nə dedim, belə baxırsan, məni yandırırsan, məni yaxırsan. Axı kimin var kimin səndən səvayı, mənə öz canımdan daha yaxınsan, mən sənə nə dedim, belə baxırsan. Məni yandırırsan, məni yaxırsan. Axı kimin var kimin səndən savayı. Gəl məni sınama bu qədər belə. Eşqimiz düşməsin hər yaman dilə. Məni çox incitmə, yenə sən yenə. Axı kimin var kimin səndən savayı. Axı kimin var kimin səndən savayı. Səhərin mehi, şəhla gözlərinin vurusun şehi. Üzümdə qalıbdı yüzünün yeri. Axı kimin var kimin səndən savayı. Qoy əssin elində səhərin mehi, şəhla gözlərinin vurusun şehi. Üzümdə qalıbdı yüzünün yeri. Axı kimin var kimin səndən savayı. Gəl məni sınama bu qədər belə. Eşqimiz düşməsin hər yaman dilə. Məni çox incitmə yenə sən yenə. Axı kimin var kimin səndən savayı. Axı kimin var kimin səndən savayı. Təşəkkürümüzü bildiririk. Faiq müəllim deyəsən bir yaradıcılıq gecəsi olacaq. Hörmətli tamaşaçılarımız, gördüyünüz kimi bizim sevimli aktyorumuz Allahverdi müəllim təşrif buyurub studiyamıza. İlk sualımız niyə gecikmisiniz? Mən də Faiq Sücrəddinovun sözlərinə demək istəyirəm.
O sözler benimdi. Musikisinden bilirsiniz bir arvat elmişe kişini danlıyor ki. Aha. Arvat, a kişi besli yaptım da. Ben de bir yok. Kimin var sen her sabah? Niye gelip çıkmazsın yaptım da? Besli yattın, besli yattın. Diyor ya arvat, dedim yatıram da. Dedi yok he. Eledi ki seher tezden durup gelmesen sen ruzuvi kimse elinden alacak. Kişi de diyor yaxşı deyirsən dur durur səhər 6-da çıxır çölə çıxır bir tingədə kimi qabağını kəsirlər bunu. Deyirlər ya kişi soyun pencəyimi çıxart, saatımı çıxart, ayaqqabımı çıxart. Bu da hamısını söyə-söyə çıxardır, arvadı da ürəyində söyür. Gəlir qayıdır, aha arvad deyirdin tezdən dur. Durdum getdim məni soydular. Deyir oğru səndən tez durur. Bu onun ruzusudur. Onun ruzusu. Səhərdən yoldaşıma deyirəm ki, bəs Firuzə xanım, Zemfira xanım orada olacaq. Siz olacaqsınız. Hara gedirsən? Durum ki, verilişdir də. Necə hara gedirsən? Vasmoymaq qabağı xeyir ola belə. Deyidiz gedirəm efir vasitəsilə sən orada tərif eləməyə. Deyirəm, ay qız 35 ildir sən mənə qıskanmırsan. Büyünə qalmış sənin qıskanmağın. Özü bu cür kanal ki, həmişə mənə yada salıb çağırırlar. Qoy qıskansın, 3 dənə xanımın əhatəsindəsiz. Biz buradan onu təbrik edirik 8 martını. Çox eşitdiniz. Özü bir olsa yaxşıdır da. Yoldaşım, anam, 4 qız. Maşallah. Xoşbəxt insan sanırım. Allah haqqı cənnətlisi. Peyğəmbərimiz deyib ki, bir kişi, 3-4 qızı yerbəyer eləyib köçürsə cənnət onun. O 3 qız üçün deyib, məndə 4 qızı, məndə VIP-dir onlar. Sən cənnətdən o tərəfdəsən. Otağı yaxşı olacaq. Allah verməyəm, bax deyirəm bərbərdən. Yaman yerdə sabahlamışız. Çünki səhərdən biz üçümüz idik. 3 xanım burada. Kişilərin əleyhinə danışırdıq, o ki var. Bizim də studiyamıza bax, 3 nəfər operatorumuz var. 3-ü də kişidir. Pult arxasında da rejissorumuz da. Cavab da verə bilmirlər. Səhərdən ancaq bizə tərs-tərs baxırlar. İndi siz gəldi, sevindilər ki, bəlkə onların ürək sözləri. İnanmıram. Çünki evin şahı kişidir. Ama evin şahı kişidir ama onun kızıl tacının brilliant qaşı kadındır. Kadındır. Gördünüz necə siyasətçidir. Yaşını keçdi. Bəli, Firuzə xanım. Mən indi Firuzə xanımla, Zemfira xanımla bir il deyil, iki il deyil, illərlə. Durub deyərəm, 40 ildir dostam. Deyəcək, bizim heç 40 yaşımız var ki, sən buradan mora deyirsən, 40 ildir. Rəqəm deməyin. Amma sənətdə çox külün çapan insanlardır. Yəni, görüb örnək olan insanlardır, öyrədən insanlardır. Elə insanların əlindən su içiblər ki, elə sənətkarların əlindən su içiblər ki, yəni indi o dedikodular, davadalaşlar, onlar insan deyir bir şeyi bacarmayanda, yəni əlindən bir iş gəlməyəndə, sərişləri yaxşı sənətkar olmayanda ya qışqırır, ya əlini işə salır. Çünki o bacarıqsızlıqdır. Amma istedadda da həmişə xalqın ürəyində yaşayan insandır, həmişə hamı tərəfindən sevilən insanlardır. İndi bunlar hamısı dedikodu qoyaq qırağa. Mən istəyirəm ki, böyük məmniyyətlə bizim bu gözəl xanımların sizin simanızda, bizim mədəniyyətimizə həqiqi qulluq eləyən, ağ bir çəyindən tutmuş o yenicə səhnədə iməkləyən gözəl xanımları qarşıda gələn bu 8 Mart Beynəlxalq Qadınlar Günü münasibətlə ürəkdən təbrik edeyim. Bizim bu çərşəmbələrimiz bir-birinə əvəz edir. Bu ən gözəl bayramdır. Kişilər də Qarabağ... Çaşdım, üzr istəyirəm. Kişilər də... Yəni, deyirsən, kişilər fərcə düşəcək də. Simic kişilərdən danışırsınız. Bəli, bəli, bəli. Əlaçı kişilərdən danışırsınız. Təbrik edirəm, can sağlıq edin. Əsas odur ki, süfrən ruzulu bərəkətli olsun. Mən onu deyəcəkdim. Valla, ən vacib olur. Xanım bir sual verib, o sualdan hələ cavab verməmiş, sizə cavab vermək istəyirəm. Doğruda. Mən belə düşünürəm ki, təkcə 8 martda yox, il boyu xanımların bayramı olmalıdır. Döymək olar, döymək olar. Amma bilirsiniz necədir? Mən həmişə ətrafımda olan bəylərə bir söz deyirəm. Deyirəm, bunu yaşlılarda, orta yaşlılarda və cavanlarda qulaqlarında sırğa eləsin. Qadın qulaqdan sevir.
Lap akşam yorgun gelmişsin. Allah da Allah bu dil ağzından almayıp ki. Aha. İndi yorulmuşsan yorulmuşsan da. Bir içeri girende görsün evin temiz değil. Hanım bir güler yüzle seni karşılıyor. Ya görsün kaşkabağlıdır. Neyse demeli bir problem var da evde. Sen çölde olursan hanım evde olur. Gördüm bir istekan çay gelip deyin. Aa beh be ay hanım sen ne yoktu ki? Aa mənim evimin direği, kızılı, gümüşü almırsan almırsan dilə ne? Bəli, bəli, bəli. Onda gör o hanım səni kiməsə qısqanar. Bəli. Gör səni üstü tozlu torpaqlı çölə buraxar. Valla başında gəzdirəcək. Nə gözəl məsləhət verir gənc oğlanlara. Valla mən həmişə deyirəm, deyirəm xanımlarınızın qədrin bilin. Hər gün. Həqiqi mənada evdə nə olsa birinci xanımı hacı dayı can verir. Arvadı yanında oturub ağlayır da. Ağlayır, ay hacı, bir hacı dayı gözünü açıdır. Ay arvad nə oldu? Ne ağlırsan, dileşine çağlamayayım, ölürsen de, gelirsen, öldür yaxşı, onda git, ne teze paltarım var, onları giyin, sonra gel. Arvat gelir, ne teze paltarım var, giyinip gelir, gelip, ay hacı, kişi bir de gözlerse, ay arvat git, ne kızılım, brilyantım var, onları tak, sonra gel. Arvat gelir, yine kızılı brilyantı takıp gelir, yine başlayır ağlamağa, birden ağla gelip, ay kişi, hani ben başa düşmedim. Sen öldüğün yerde bu paltarı, kızıl brilyantı ne inirsen? Haş deyir. Dünyanın işini bilmek olmaz. Belki Ezrail gelende seni beğendi, seni apardı. Görsün kişinin hürmetini görsün. İşte arvada görsen de boyuna hürmet. Can sağlığı versin. Bu arada bizim hürmetli konuklarımız ilerleyen dəqiqələrimizdə sizə informasiya xidmətinə ayrılacaq. Dünyada ve Azerbaycan'da baş veren en son yeniliklerden haber tutmak için. Ondan önce ise verişimize destek olan sponsorlarımıza bir teşekkürümüzü bildirerek Ömür Klinikasının adını çekeyim. Azizlerimiz, xüsusilə bizim analarımız, atalarımız son vaxtlar bax bu yaşlı insanlarda ayaklarında, ellerinde keyleşmeler əmələ gəlir, uyuşmalar əmələ gəlir, baş gicəllənməsindən əziyyət çəkirlər. Bax, bunun için Ömür Klinikasına müraciət eləyə bilərsiniz. Ömür Klinikasında təbii otlardan, ümumiyyətlə, bütün oradaki müalicələr hamısı təbii üsullarla aparılır. Zəli terapiyadan istifadə eləyə bilərsiniz, azon torbalarından istifadə eləyə bilərsiniz ki, qısa bir vaxt çərçivəsində, bax, bu əllərinizdə, ayaqlarınızda olan uyuşmalar, keyleşmeler tamamilə aradan qalxsın. Ömür Klinikasının qapıları hər zaman sizin üzünüzə açıqdır. Əzizlərimiz Sani mağazasına da təşəkkür edirik, çünki bayram ərəfələrində bizim əziz tamaşaçılarımız üçün endirim kampaniyaları həyata keçirdirlər. Şəxsiyyət vəsiqənizi götürün, hörmətli kişilərimiz yollanın Sani mağazalarına, xanımların könlünü xoş eləyin. Bax bu 8 mart bayramı münasibətilə ürəkləri istəyən malları gedin, alın, gətirin, onlara təqdim eləyin. Həm diliniz şirin olsun, həm də hədiyyəniz gözəl olsun. Pulunuz da cibinizdə qalsın, çünki ən aşağı kredit şərtləri ilə əldə eləyəcəksiniz. Əzizlərimiz gəlin indi ayrılaq Səda informasiya xidmətinə. Küreklere sir, yadıma sen düşürsen, sensiz güller telesir, yadıma sen düşürsen, deli küreklere sir, yadıma sen düşürsen, sensiz güller telesir, yadıma sen düşürsen, ay benim özüm kimi anlayanım duyanım, her derdime kalanım, yadıma sen düşürsen, ay benim özüm kimi anlayanım duyanım, her derdime kalanım, yadıma sen düşürsen. Dedim bir gün dönersen, sen halımı bilersen, sen yoksan ancak yine yadıma sen düşürsen. Dedim bir gün dönersen, sen halımı bilersen,
sen yoksan ancak yine yanıma sen düşersen. Ay benim özüm kimi anlayalım duyalım, her derdime kalalım yanıma sen düşürsen. Ay benim özüm kimi anlayalım duyalım, her derdime kalalım yadıma sen düşürsen. Ay benim özüm kimi anlayalım duyalım, her derdime kalalım yadıma sen düşürsen. Ay benim özüm kimi anlayalım duyalım, her derdime kalalım yadıma sen düşürsen. Dedim bir gün dönersen, sen halımı bilersen, sen yoksan ancak yine yadıma sen düşürsen, yadıma sen düşürsen. Allah Firuze Hanım, Allah sesinizi var eləsin. Bak görürsünüz, bizim hanımlarımız bir balaca şikayetlendiniz. O dəqiqə sizin için gül gönderdiler. Könlünüzü aldılar. Görürsünüz ne güzel çiçeklerdi. Sizin içindir bunlar. Çiçek, çiçek, ah çiçeğim. Ömrümə bəzək, ah çiçeğim. Çiçek, çiçek, ah çiçeğim. Ah ömrümə bəzək, ah çiçeğim. Kim göndəribsə çox sağ olsun. Həmişə belə qızıl gül kimi təravətli olsun. Sözsüz bizim xanımlarımız olsunuz da kim göndərənlər də sağ olsun. Təşəkkür edirəm. Diqqətlərinə görə çox sağ olsunlar. Var olsunlar. Allah bilir mənim. Bax sir deyil ki bu 8 mart bayramı ərəfəsində kişilər bir balaca başlayırlar evdə qaşqabaq eləməyə. Bir balaca istəyirlər ki 8 marta yaxın. Hə. Hə. Bax bunun sirri nədir? Sənətdə olan deyək ki, Allah verdi. Qoy. Bütün sənətkar xanımlarımız var. Böyük sənətkarlarımız olan simasında mən istəyirəm İlhamə xanım Quliyeva bizim şərəf şöhrət orada indi xanımımızı. Onun simasında bütün sənət dostlarımız, Ceyran Haşimova, Ceyran mənim sizi öpürəm. Hamınızı mən sizin təbrik edirəm. Adını çəkə bilmədiyim bütün biz də qoşuluruq. Biz də qoşuluruq təbriklərə. Ümumiyyətlə kişilər bilirsiniz bayaq zarafatla dedim. Yəni hər elə belə hər sözü zarafatla deyirlər. Hə, zarafatla deyir. Bir kişi ilə arvad evdə indi yatırlar. Bu artıq 8 martdır. Sabah həm də bunların evlənməklərinin 15 illiyi tamam olur. Arvad bu yanda fikirləşir ki, ya vay Allah, yəqin sabah mənə qəşəm bir hədiyə alacaq. Həm 8 mart, həm evlənməyimizin 15 ili ən azı bir dənə şubə alacaq mənim üçün. Ən azı görəsən nə alacaq, ay Allah, görəsən nə alacaq. Kişi də bu brutalıya, sabah 15 il tamam olur, üstəlik 8 mart. 15 il əvvəl öldürsəydim, sabah mənə buraxardılar. Allah verir, bu kişilər niyə belə yanılırlar? Niyə belə qanunlardan dad deyirlər? Sizin sözünüzə güvən, mənim bir dostum var. Hər bayram olanda qırğın sarı, mənə küsür. Görürsünüz. Xanımlardan küsmək olmaz. Xanımları başa küsmək lazımdır. Göz deyirəm, indi sabah qırğın olacaq. Adam peyğəmbər kainat yarananda. Bəli. 200 il əvvəl Allah Taala Adam peyğəmbəri yaradıb. 200 ildən sonra görüb ki, Adam peyğəmbər darıxır. Həvva nənəni onun qabırğasından yapıblar. Dünyaya, bəli, bəli. Dünyaya gətirir. Qabırğada, Allah bilir, bax sizə sual verdilər ki, qadınlar olmasa siz neyin yersiniz? Yox, qadınlarsız bizim heç bir günümüz olmasa. Deyin, deyin, itiraf edin. Mən təkrar edirəm ki, mən məsəl üçün, mənim evim qapını açırsan, ancaq qadınlardır. Anam, yoldaşım, dörd qızım,
elə nəvəm, nə bilim, bacım, hamısı qadın. Sənə qurban ol, bizdə də elədi, qızlar pansiyonatı. Mənə məsəl üçün həci Fikrət zəng eləyəndə deyir, bacı, nə edirsən? Deyirəm ki, həci heç nə. Deyir, bizim ailədən qızlar pansiyonatına salam var. Bəli, bizdə qızlar pansiyonatı. Mən də, bilirsiniz, bu 8 mart falan bunlar, insanın, bayaq burada gözəl qeyd olundu ki, ilin 365 günü insanlar bir-birinə ancaq belə xoş söz deməlidirlər. Və bu arada hörmətli tamaşaçılarımız, hörmətli bəylərimiz, xoş söz bir yana, şirin dil bir yana, amma sözsüz ki, xanımlarımız 8 mart ərəfəsində sizdən mütləq hədiyə istəyəcəklər. Bu sözsüz. Əgər desələr ki, hədiyə lazım deyil, elə xoş sözlə təbrik edirlərsən, inanmayın, ürəklərində hədiyə istəyirlər. Bizdən sizə məsləhət, ən gözəl hədiyə xanımlar üçün aeroportdan rumbalardır. Bir dənə rumba alıb gətirirsiniz xanıma, həm ev işlərində ona kömək eləyir, həm evini səliqəli və gözəl olur, həm də xanımın könlü xoş olur. Gəlin indi bax rumbaya aid olan bir video çarxı izləyək. Rumba evinizi hər gün süpürür. Hətta siz evdə olmasaz belə. Rumba həftəlik proqramlanma funksiyasına malikdir. Rumba xalçaların üzərinə çıxır. Onun dərinliklərinə nüfuz edərək adi toz soranın toplaya bilmədiyi toz və tükləri toplayır. Rumba evinizdə hər gün işlədiyi üçün gözlə görünməyən tozlar ciyərinizə hopmur və sağlamlığınızı garantiya altına alır. Bronxit və astmadan əziyyət çəkənlər üçün əvəzsizdir. Rumbanın elektrik məsrəfi adi toz soranla müqayisə edilməz qədər azdır. Rumba hündürlükdən düşmür. Divar boyu hərəkət edərək yan fırçaları vasitəsilə küncləri təmizləyir. Rumba avtomatik işə düşür və enerji dolumu üçün bazaya dönür. Tək şəxsiyyət vəsiqəsi ilə, eləcə də World Card-la toz soran robotu evinizdə və ya iş yerinizdə əldə edin. Telefon 012 595 05 25 055 610 0002. Hörmətli tamaşaçılarımız, bu arada biz təşəkkürlərimizi bildirmək istəyirik həmçinin verilişimizə dəstək olan sponsorlarımıza. Ömür Klinikasının adını çəkmək istəyirik. Hörmətli bizim xanımlarımız, gənc alanlarımız, əgər sizin ailənizdə bir xanımınız hamilədirsə, bax onun ana bətnində olan uşağı nə dərəcədə sağlamdır, ümumiyyətlə fiziki qüsurları varmı, yoxmu, bax bundan xəbər tutmaq üçün, ümumiyyətlə hamiləliyi rahat keçirmək üçün Ömür Klinikasına müraciət edə bilərsiniz. Çünki bu klinikada digər klinikalarımızdan fərqli olaraq 4D rejimi ultrasəs aparatından istifadə edirlər ki, bax bu aparatın özəlliyi ondadır ki, onun sayəsində ana bətnində olarkən dölün bütün fiziki qüsurları üzə çıxır. Bax bütün bu işlərə isə rəhbərlik eləyir tibb üzrə fəlsəfə doktoru Gülnarə xanım Sultanqızı. Onu da diqqətinizə çatdırım ki, sabahları bizim proqramımızda səhər çağı verilişində Gülnarə xanım özü də qonağımız olacaq. Biz çox danışdıq, çox dedik ki, kişilərin çox əleyhinə getdik, amma əslində bayaqlar bir gözəl söz dedi ki, elə verişimizə gələr gəlməz müəllim çox gözəl dedi ki, doğrudan da kişilər bizim başımızın tacıdır, evimizin tacıdır, evimizin şahıdır. Amma onu da etiraf elək ki, bizim Azərbaycan xanımlarımız da kişilərin elə ömrü boyu bax başına fırlanırlar. Düzdürmü? Düzdürmü? Onlar olmasa etiraf nəsəli və sahman ola bilər. Onda elə bu arada kişilərimizin də nəzərinə yetirək ki, bax bu 8 mart ərəfəsində xanımların könlünü almaq istəyirsinizsə, əgər küstürmüsünüzsə, könlünü almaq üçün Sanni mağazasına baş çəkə bilərsiniz. Şəxsiyyət vəsiqənizi götürün, yollanın Sanni mağazalarına. Ürəyiniz istəyən xanımızın ehtiyacı olan mallardan onlar üçün alın ən aşağı kredit şərtləri ilə. Gətirin, verin, belə canınızı qurtarın. Gəlin indi sizinlə bərabər ayrılaq reklam dəqiqələrinə. Rejimli ultrasəs aparatı hamiləliyin izlənməsində ən dəqiq və unikal metod sayılır. Bu müayinə vasitəsilə hamiləlikdə doplerografik göstəricilər, fiziki qüsurlar, genetik və xromosom xəstəlikləri haqqında əvvəlcədən informasiya almaq olur. Hörmətli tamaşaçılarımız, filosofların əksəriyyəti kişi olub və heç biri də bu suala cavab tapa bilməyiblər. Əslində, qadınlar nə istəyirlər? Bax, bu suala bizim şairə xanımız Zemfira Əlişqızı dördcə misra ilə cavab verib. Görün, nə gözəl deyib. Əllərimi uzadım al ovcunun içinə, üşümüş barmaqlarım yuva tapsın özünə. Ömrümə qənim olan tənhalıqdan al məni, qucaqla, bas köksünə, üzüm dəysin üzünə. Sadə.
Necədir cavab? Allah verdi məlum. İndi şeirdə belədir də. Nə deməsə deyirsən dilimizə. Yox, hünərim var 8 martda deyən ki, gəl eləcə təbrik edim, üzümüzbə vurum. Allah verdi məlum. Boğar adamlar. Xanımlara valla bir şirin söz də kifayət edir. Bir şirin söz də yetər, amma o şirin söz hədiyyəsi də olsa pis olmaz da. Əlbəttə ki, hədiyyə də. İldə bir dəfə də, ilin 364 gün sözdür. Bir dənə, 23 fevral var idi, onu da çox gördülər. Ləğv eləyiblər, yox. Deməli, o şey layiq. Beş kəsi yazacağım, özlərini bilməməz deyəm bunları. Onda yığışıb özündə bir bayram günü təyir edərsiniz. Nədir 23 fevralda belə fikir? Yox, bəxtəvər o kişilərdə ki, 8 mart günü anadan olub. O yaxşı, var o qədər elə adamlar. Var, var. Var, çoxdur. Var, mən tanıdığım insanlar var. Zemrə xanım, sizin yaracılığınız doğrudan da gözəl keçib, gözəl bəstəkarlarla bir yerdə işləmişsiniz. Firuzə xanım kimi bizim sənətçilər sizin mahnılarınıza müraciət eləyiblər. Doğrudan bu, hər şairə nəsib olmur. Siz, məsəl üçün, vaxtı ilə bir yaradıcılıq kecəsi keçirmişdiniz. Səsi aləmə düşmüşdü ki, orada necə insanlar, müxtəlif sənətkarlar iştirak eləmişdilər. Şanslısınız bu sarıdan. Əlbəttə, mən Allahımdan həmişə razıyam və həmişə də deyirəm ki, çox şükür. Yəni, sığındığım, güvəndiyim bir Allahımdır və onun da altında mənə kömək eləyən, mənə dayaq duran insanlardır. Allah hamısından razı olsun. Mən doğrudan da şanslı insanım. Ona görə ki, Hüseyin Arif kimi sənətkarın yanında çalışmışam. Mənə ilk təkanı məhz o insan verib. Allah onunla rəhmət eləsin, yerin cənnət eləsin. Sonra Tahir Əkbər ilk dəfə mənim sözlərimə mahnı yazıb. Buradan salamlayıram bütün bəstəkarları. Xanımını təbrik eləyirəm. Xanım bəstəkarları da təbrik eləyirəm. Sözsüz biz də qoşuluruq. Sonra təbrik eləyək. Xanım Qafarova. Xanım Qafarova da mənim sözlərimi oxuyur. Adları başlasaq çəkməyə, gərək verişimiz axıra gedir adlar çəkməyə. Özləri bilirlər. Faiq Sücədinovla silsilə mahnılar yazıldı. Bak elə bu günləri Faiq müəllimin neçə Faiq müəllimin bəli, 5 musiqisi səsləndi. Nadir Əzimovla, buradan onun xanımını da salamlayıram və xüsusi salamlayıram ona görə ki, mənim o yaradıcılıq gecəmin keçməsində o bayaqki sualımıza qayıdıram həm özdəlik. Mənim çox köməyimdə, çox dayağımda durdu və inanın o həyatda deyirsiniz çətin ana düşəndə bəlkə mənim barmanla sayılacaq yaxın rəfiqələrim var ki, biri Firuzə xanımdır, elə Lalə xanıma deyə bilmədiyimi, bəlkə də doğmalarıma deyə bilmədiyimi Bəstəkər Sədaqət Arif qızına və Lalə xanıma deyirəm. Buradan onları öpürəm, bağırıma basıram. Dostluqdan əskik olmasınlar. Sənətkar kimi də gözəldir. Üstə gəl, insan kimi də çox gözəldir. Bunun qiyməti yoxdur. Mən buradan Sədaqət Arif qızını salamlayıram. Onun gözəl qəlbi, gözəl ruhu var. Və neçə mahnılar hazırlamışıq. İnşallah elə bax, Firuzə xanım şeirləri getirmişəm. İnşallah mahnıları axırıncı olmasın, axırıncı olsun. Amma bu arada Şairə xanımızdan bir şeir istəyəcəyik. Nailə xanımı salamlayıram buradan. Sevda Məmmətlini. Bütün deyək ki, xanım bəstəkarlarımızın hamısını. Biz də öz ayırıcaq. Cabbar Musayev. Yəni, mənim şansım gətirib ki, sözünü demiş bəstəkarlarla çalışmışam və sənətdə öz imzası qoyulan sənətkarlarla mahnılarım ilk dəfə onların ifasında səslənib. Hamısını buradan öpürəm. Yəni, onlar da olmasa, məndə yəqin ki, şairə kimi o qədər şairələr var ki, sözsüz mahnının araya ərsəyə gəlməsi üçün o üçlük mütləqdir. Üçlük mütləq lazımdır. Yenə deyirəm, hamısının qarşısında baş əyirəm, öpürəm. Buradan evdəki qızlarımı da, bacılarımı da, gəlinlərimizi də təbrik eləyirəm. Doğum günü olanların da doğum günü bütün təbriklərinizin hamısına qoşuluruq səhər çağı proqramı adından. Amma bu arada yəqin ki, sizi izləyənlər elə sizdən şeir istəyəcəklər. Sormayın dərdimi, nədir içimdə? Dərdimi bilənməz hər yoldan ötən. Bu dərdin libası özgə biçimdə. Dərdimi bilənməz hər yoldan ötən. Dərddən dərd çəkənlər bilər bu dərdi. Dərdi çəkdirənlər silər bu dərdi. Unutma sən məni, vallax hədərdi, dərdimi bilənməz hər yoldan ötən. Üzüm gülümsəyər, gözlərim ağlar, nəğməyə dönərsə sözlərim ağlar, ayrılıq kəlməsi sinəmi dağlar, dərdimi bilənməz hər yoldan ötən. Demirəm sevməyib, atıbdı məni, demirəm yadlara qatıbdı məni, özünü o dedib, çatıbdı məni, dərdimi bilənməz hər yoldan ötən. Dərdim dərd deyil ki, ürək yarası. Dərdim uşaq deyil, yetim qalası. Dərdimin yəsi var, atam balası. Dərdimi bilənməz hər yoldan ötən. Allah heç vaxt sizlərə dərd verməsin. Amma bir söz də var, deyir ki, içim özümü yandırır, çölüm özgəsi. Çox vaxt sənət adamlarına o qədər belə kənardan baxıb bəxtəvərlik verirlər ki, onların daxilini bilmədim. Çox-çox üzr istəyirəm. Üç xanıma,
Şairə xanıma salamımı göndərmək istəyirəm və təbrik edirəm. Biri Zənfirə Əliş qızıdır, biri Dilarə Şahiddir. Dilarə Şahid, bir də xanım İsmail qızı. Bu gözəl xanımlarının üçünün də mən gözəl şiirlərindən gözəl bəstələr oxumuşam. Allah hamısının köməyi olsun, can Amin. Sağlığı versin. Amin. Sözsüz ki, bak, gözümlü olsunlar. Gözümlü olsunlar. Xanımlar, vallahi. Ayak, sözüm var, xanımlar. Səngərdə olan xanımlar da var. Ayak, hər sahədə xanımlar var. Yəni bu vətənə, bu torpağa, bu millətə, bu ölkəyə qulluq eləyən bütün gözəl xanımları, ağ bir şeylerimiz başta olmağından, onlarsız günümüz olmasın. Allah dünyasını dəyişən onların yerini cənnət eləsin, qalanların da əllərindən öpürük. Sözsüz ki, bizim xanımlarımız fədakar xanımlardır. Azərbaycan xanımları ailəsinə o qədər bağlı xanımlardırlar ki, bəlkə də yer üzünün belə bir... Yeganə milləti ki, evlat evlənir. Yeni 50 yaşı var. Onun uşağını da köçürürsən. Yenə də oğla zəng edirsən. Abla hardasan? Bunu ancaq Azərbaycan bulası bacara bilər. Ancaq başqa millət. Sizin timsalınızda bütün xanımlarımızın əllərindən, yanaqlarından öpürük. Var olsun. Həmişə belə gözəl görünəsiniz. Siz də sağ olun. Sizin də bayramınızı təbrik edirəm. Şiləri televiziyasında çalışan bütün xanımların bayramını təbrik edirəm. Allah verdi müəllim. Şilərimiz belə gözəl xanımların əlində qocalsınlar. Təşəkkür edirəm sizə. Qayğısına qalın. Bəli. Mesaj. Mesaj özəlik kişilərin bu həyatda xanımlar yenə də dönə-dönə üzr istəyirəm bizə tamaşa eləyən hər kəsdən. Əgər əyri bir yola ayaq basırsa, nəsə bir başqa bir əməl sahibidirsə, deməli kişilər günahkardır. Sözsüz. Xanımların qəlbi bilir. Təşəkkürümüzü bildiririk verişimizə gəldiyiniz üçün. Mən deyirəm, mənim çalışdığım kollektiv bax. Uşaqlar, məndən müqayət olun, ama mən bir dənəyəm. Biz sizi sevirik. Bu arada, hörmətli tamaşaçılarımız, biz də öz növbəmizdə təşəkkür eləmək istəyirik. Ömür Klinikasına elə qarşıdan bayram gəldiyi üçün Ömür Klinikasında fəaliyyət göstərən bütün bizim xanım xatın həkimlərimizi 8 mart bayramı münasibəti ilə bərbaşlanından təbrik edirik. Sanni mağazasına isə təşəkkür eləyirik ki, bizim əziz tamaşaçılarımızın cibini nəzərə alaraq həmişə ilə bayram ərəfələrində indirim kampaniyaları həyata keçirdir və hörmətli xanımlar, geyimimiz üçün metro yaxınlığında yerləşən Lady Club mağazasına təşəkkür eləmək istəyirik və diqqətinizə yetirək ki, 8 mart günü hədiyyəli bir kampaniya həyata keçirdəcəklər. Buyurun, müraciət edin. Sonda Firuzə xanımdan siz xanımlarım üçün gözəl bir mahnı. Gül üçün də Turan xanıma oldu.
sesine, gözlerime doldum. Şimdi benim gözümle sana bakan oldum. Acı acı göğneyim, kalbim senle yeterim. Yollara çok bakram, belki dönersen geri. Acı acı göğneyim, kalbim senle öterim. Yollara çok bakram, belki dönersen geri. Can yaş evezine gözlerime dolurdum. Şimdi benim gözümle sana bakan olurdum. Hicran yaş evezine gözlerime dolurdum. Sana bakan oldu, hicran yağış evezine gözlerime doldu. Şimdi benim gözümle sana bakan oldu, hicran yağış evezine gözlerime doldu.